Əvvəlki videoda beynin mükafat mərkəzinin necə işləməsi barədə ətraflı şəkildə danışdıq. İndi isə bu mərkəzin neyron səviyyəsində necə çalışması dözümlülük, aslılıq və kəsilmə sindromu barədə müzakirələr aparacağıq. Dözümlülükdən başlayaq. Faktiki olaraq dözümlülük siz bir dərmanı istifadə edərkən eyni effekti almaq üçün daha çox dozaya ehtiyacınızın yaranmasıdır. Bunun beyin daxilində necə baş verməsinə baxaq. Təsəvvür edin ki, bu neyronun aksonudur. Bu isə digərinin dendritidir. Bu isə sinapsdır. Yaxşı, beləliklə bu neyronlarımız var. Onlar VTA-dan gəlir və dopamin göndərirlər. Düşünün ki, bir az kakauin qəbul edirsiniz, beləcə dopamin selinin yaratdığı həss siqnalları sizi çox xoşbəxt edir. Bəli, tonlarla dopamin. Burada normal olan postsinaptik neyronun dopamin kimi neyromediatorlara uyğun reseptorlarının olmasıdır. Bunlar dopaminin qəbul edərək siqnallar göndərir və sizə aşırı dərəcədə həzz hissi yaşadırlar. Bu neyronların oyandırıldığı yoldur. Normal bir situasiyada sizə siqnal göndərən şey bir kəlmə, bir qucaqlaşma və ya başqa bir şeydirsə, siz bu həzzi hiss edirsiniz. Amma saniyələr sonra beynimizdəki kimyavi proseslər yenidən əvvəlki vəziyyətinə qayıdır və özlərini yenidən tənzimləyirlər. Narkotik maddələr isə uzunmüddətli qəbul olunduqdan sonra beyninizdə gedən kimyavi prosesləri poza bilər. Bəs beyniniz dopaminlə daimi Çox qıcıqlanarsa nə baş verir? Onu nizamlamağa çalışar. İnanın ya da inanmayın, həmişə xoşbəxt olmaq istəməsiniz. Ən azından beyniniz bunun baş verməsini istəməz. Bəs sonra nə baş verir? Yaxşı, mən sakitləşməliyəm. Bu reseptorların bəzilərini bloklayacam. Maddənin eyni dozası məni çox da oyada bilməz. Mən eyni miqdarda maddəni istəmirəm və beləcə dözümlülük adlanan şey yaranır. Çünki siz eyni miqdar maddələrə dözümlülük yaratdınız. Artıq əvvəlki effekt yaranmır. Xüsusən kokain kimi maddələr problem yarada bilər, çünki sizdə ona qarşı asılılıq yaranır. Bu asılılıq həm emosional asılılıqdan, yəni dərman ehtiyacınızın olduğu hissi, həm də fizioloji asılılıqdan ibarətdir. Bu da maddə qəbul etmədikdə yaşanılan mənfi fiziki simptomlardır. Hissi yaşamaq üçün daha çox kokain qəbul edirsiniz, sonra isə dozanızı artırırsınız. Yaxşı, siz maddəni sərbəst və daimi olaraq qəbul etsəniz nə baş verir? Siz dozanızı getdikcə artırırsınız. Digər tərəfdən siz maddə qəbul edə bilmədikdə kəsilmə sindromu yaşayırsınız. Xatırlayın, aludəçiliyi olan şəxsin bədəni yüksək dərəcədə dopaminin qəbul olunmasına öyrəşir. Öz özünə dopamin istehsal etmir amma mate güvənir. Yəni bir şəxs kakauin qəbul edirsə, şokolad və qucaqlaşmaq o şəxsi kakauin qədər xoşbəxt edə bilməz və bunun nəticəsində kakauin və digər həz vericilər axtarırlar. Maddə qəbul olunmadığıda isə hər zaman olduğu səviyyədə dopamin dolmur və bədən onu öz-özünə istehsal edə bilmir. Buna görə də depressiv hiss etməyə və təşviş keçirməyə başlayırlar və bu simptomlar maddədən maddəyə dəyişir. Kimisində baş ağrısı olur, kimisində də tərləmə olur, amma ümumi şəkildə təşviş Və depressiya ortaq simptomlardır və bu simptomlar aşırı dərəcədə olduqda da özlərinin yenidən xoşbəxt hiss etmək üçün əllərindən gələni edirlər. Amma aşırı dərəcədə həz eforiya üçün deyil, normal səviyyə üçün səy göstərməyə başlayırlar. Maddəyə qarşı dözümlülük əmələ gəldikdə aşırı dərəcədə həz deyil, normal bir xoşbəxtlik üçün də maddəyə ehtiyac olur. Bu auludətçiliyi maddədən təkrar istifadə olunması ehtiyacını göstərir, amma işin yaxşı tərəfi də var. Hər nə qədər kəsilmə sindromu çətinliklə keçsə də, beyin maddənin qəbuluna öyrəşdiyi kimi, yoxluğuna da öyrəşir. Yəni bir az zaman və bir az da əzmkarlılıqla maddə nə qədər beynin bəzi bölgələrinə düzəlməz zərərlər versə də, beynin mükafatlandırma sisteminin normal səviyyədə işləməsi təmin oluna bilər.